Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xoş gördük hər birinizi. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunun üstündə magistral yola yaxın 4 otaqlı kupçalı həyət evi satışa çıxıb. Ev magistral yola yaxın yerdə yerləşir. Şəhərə gedən bütün avtobuslar evə yaxın ərazidən keçir. 3 sotda inşa olunub. 11 daş köysülü qoşu daşla dikilib. Tam təmirli evdir, gir yaşa. Hal-hazırda da evdə yaşayış var. Həyətdə bir neçə maşın asanlıqla daxil olur. Və həyətində bar verən meyvə ağacları da var. Evin altında qaraj və əlavə yardımcı otaqları da var. Kimə qismət olacaqsa Allah xeyrini versin. Çox qəşə səliqəli evdir. Koridor sistemindən dikilib. Sol tərəfdə zal, sağ tərəfdə mətbəx yerləşir. Bura qonaq otağıdır. Qonaq otağı hardasa 6-nın 4-dədir. Evdə bəzi əşyalar qalır. Aboy vurulub, istilik sistemi kombi quraşdırılıb. Daxil oluruq mətbəxə. Mətbəxə hardasa 3-ün 4-dədir. 12 kvadrat. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Daxil olaq növbəti yataq otaqlarına. Bu otaqda 3-ün 3 olar. Uşaq otağı üçün nəzərdə tutulub. Ev haqqında məlumatı yeniləyim. Zabrat Məhəmmədli yolunda yerləşir. Yoldan 100-150 metrə aralıdır. Şəhərə gedən bütün avtobuslar evin yaxınlığından keçir. Kupçalı evdir. 3 sotda inşa olunub, 4 otaqlı evdir. Qiymət videonun aşağı hissəsində qeyd olunub, real müştəri üçün də indirim olunacaq. Çox gözəl səliqəli evdir. Kimə qismət olacaqsa Allah xeyrini versin. Onu da qeyd edim ki, evdə bəzi əşyalar qalacaq. Demək olar ki, əşyaların çoxu qalacaq. Bir sözlə tam təmirli evdir, gir yaşa.